Dəyərli dostlar və məni izləyən hər kəs. Məlum məsələdir ki, hal-hazırda ölkəmizdə karantin rejimi hökm sürür və karantin rejimində qaydalara əməl etmək hər birimizin borcudur. Biz heç birimiz nə vəzifəmizlə, nə də ki statusumuzla digərlərindən fərqlənmirik. Qaydalar hər birimiz üçün eynidir. Biz hamımız indi hal-hazırda bərabərik. Və bugün sosial şəbəkələrdə mənim həftə içi istirahətim zamanı çəkdirdiyim şəkillər paylaşıldı və elə bununla bağlı da mən üzrxahlıq etmək istəyirəm. Mən gündəmdə olan insanam, məşhur insanam, məşhur bir simayam. Təbii ki, mənim etdiyim səhvlər, mənim atdığım hər hansı düzgün olmayan bir addım daha tez gündəm olur, daha tez danışılır və bununla bağlı da mən öncəliklə istəyirəm elə çalışdığım televiziyadan, çalışdığım Baku TV-dən, Baku TV-nin rəhbərliyindən üzr istəyirəm. Mən çox məsuliyyətli insanam, hər zaman həm çalışdığım insanlara böyük hörmət göstərmişəm, həm çalışdığım həmin televiziya olsun, həmin qurum olsun, hər zaman hörmətlə yanaşmışam və eyni ilə də Baku TV rəhbərliyinə böyük hörmətim var. Və bu halda əlbəttə ki, mən Baku TV rəhbərliyindən üzr istəyirəm ki, mən oranın əməkdaşı olaraq bu qaydaları pozmuş oldum. Amma bir nüans da istəyirəm ki, nəzərinizdə çatdırım. Mən hal-hazırda məzuniyyətdəyəm. Artıq bir həftədir ki, məzuniyyətim var və işə getmirəm və bu məzuniyyəti düşündüm ki, normal, yaxşı dəyərləndirim, amma görünən odur ki, mən düzgün dəyərləndirə bilməmişəm. Və əsas da odur ki, dəyərli xalqım, millətim, dəyərli mən izləyən insanlar, mən sizdən özür istəyirəm. Belə bir həssas dönəmdə mən heç də düzgün etmədiyimi fərqindəyəm. Bugün bunun fərqinə vardım və düşünürəm ki, qaydalar hər kəs üçün keçərlidir. Və bu qaydaları pozduğum üçün, belə bir dönəmdə, həssas belə bir vaxtda mən o şəkilləri paylaşdığım üçün və ümumiyyətlə istirahətə yollandığım üçün hər birinizdən üzr istəyirəm. Düşünürəm ki, bu səhv bir daha təkrarlanmaz, bir daha mən bu səhv addımı atmaram. Çünki dünya hal-hazırda koronavirusla mübarizə aparır. Bu virus bizim həyatlarımızdan hələ çıxıb getməyib və bizim həyatlarımızdan çıxıb gedənə qədər də mən düşünürəm ki, hər birimiz qaydalara riayət etməliyik. Sağlamlığımızı qorumalıyıq. Çünki biz sağlamlığımızı, biz özümüzü qorumaqla ətrafımızdakı insanları qorumuş oluruq. Və mən buradan da hər birinizdə yenə səslənirəm ki, gəlin sağlamlığımızı qoruyaq, səhv addımlar atmayaq. Çünki bu artıq böyük bir məsələdir. Bu həyatla mübarizə deməkdir. Biz böyük bir virusla, böyük bir insanlığı çətin hala salmış bir viruslə mübarizə aparırıq və bu mübarizədə hər birimiz bir-birimizə dəstək olmalıyıq. Necə? Təbii ki, karantin rejiminin qaydalarına riayət etməliyik. Mən düşünürəm ki, mənim üzrxahlığım qəbul olunacaq və məni izləyən dəyərli tamşaçılar, məni izləyən izləyicilərimiz, xalqım məni bağışlayacaq və mən bir daha elə bununla bağlı hər birimizdən üzr istəyirəm. Bir daha bu hal yaşanmayacaq.